Değerli müəllimlər, sizin müəllim olaraq sizləri salamlayırıq. Artıq sınaqlarla yanaşı, həm də bizlərin ödənişsiz canlı dərsləri də başlayacaq. İstər kurikulumla olsun, metodikadan, istər Azərbaycan dilindən, istər aidiyyət üzrə ödənişsiz dərslərə, canlı dərslərə start veririk. Bu dərslərdə iştirak etmək üçün çox sadə bir prosedur etməniz lazımdır. Atılmış linkə daxil oluruq, gözləyirik, açılır. Sonra abunə olun butonuna vururuq, gözləyirik. Abunə olun butonunu vurduqdan sonra yenə bir daha üzərinə daxil oluruq. Bu səfər açılan panoramadan hamısını seçirik və beləliklə də bizlər canlı dərslərə, ödənişsiz canlı dərslərə tam ödənişsiz şəkildə qoşulmaq imkanı əldə etmiş olursunuz. Sizin müəllim olaraq dinlədiyiniz üçün təşəkkür edirik.